İstər paytaxt Bakıda, istərsə də ölkənin digər regionlarında kifayət qədər istismar müddətini başa vurmuş nəqliyyat vasitələri mövcuddur. Və həmin maşınların böyük əksəriyyəti hələ də yollarda şüşdür. Onların qəza riski də kifayət qədər böyükdür. Həmin avtomobillərin isə utilizasiyasına ehtiyac var. Oxşar vəziyyət qəzaya uğramış və illərlə cərimə dayanacağında qalan maşınlarda da yaşanır. Baş Dövlət Yol Polis İdarəsi bu kimi avtomobillərin onların səmərəli işinə mane olduğunu deyir. İllər öncə vəziyyətin daha acınacaqlı olduğunu deyən Kamran Əliyev vətəndaşlara müraciətdən sonra onların bir qisminin utilizasiyaya cəlb edildiyini deyir. 4-5 il bundan əvvəl daha çox idi, hardasa 3000-dən yuxarı belə avtomobil var idi. O avtomobillər hamısı dövlət hesabına həmin duracaqlardan daşındı və onların təxminən bir demək olar saxlanılarının 50%-ə yaxını bax bu formada artıq qeydiyyatdan çıxarıldı və avtomobillər çıxdaş edildi. Amma bu gün də deyək müəyyən səbəblərdən həmin duracaqlarda təxminən 1500-dən bir az artıq avtomobillər var. Uzun illər küçələrdə, eləcə də cərimə meydançalarında qalan belə avtomobillər həm də statistik göstəricilərə təsir edir. Bundan əlavə həmin maşınların vətəndaşlar tərəfindən dövlət qeydiyyat nişanının götürülməsi və başqa məqsədlər üçün istifadə riski də qalmaqdadır. Belə bir hal olmuşdu Bakı şəhərində. Cərimə meydançalarının birindən bu cür avtomobil tapılmışdı. Məlum olmuş ki, avtomobil 6 ildir axtarışdadır. Yəni sahibi rəsmi müraciət edib, hansı ki 6 il bundan qabaq onu kimsə oğurlayıb, hardasa hadisə törədib, atıb qaçıb və bu avtomobil də cərimə meydançasına aparılıb. Yəni ola bilsin ki, nömrələri üstündə olmayıb. Bunu bazada yoxlamaq mümkün olmayıb. İqtisadçılar istər köhnə, istərsə də uzun müddət cərimə dayanacaqlarında qalan avtomobillərin utilizasiyasının ölkənin avtomobil və ağır sənaye sahəsinin inkişafına da təkan verə biləcəyini deyir. Bunun üçün isə xüsusi dövlət proqramına ehtiyac var. İstismara yararsız vəziyyətə düşmüş avtomobili istifadə edirsə, istismar edirsə, bu o deməkdir ki, o vətəndaşın imkanları, maddi imkanları zəifdir. Kompensasiyaların ödənilməsi, faizsiz deyək ki, dövlət kreditlərinin verilməsi yolu ilə avtomobillərin vətəndaşlara deyək ki, icbari satışı mexanizmlərinin işlənib hazırlanması və s. məsələlər üzərində işlər gedir. Bu işlərin icrası kompleks tədbirlər planı şəklində həyata keçirilməlidir. Amma hazırki vəziyyətdə belə avtomobillərin utilizasiyası yalnız Baş Dövlət Yol Polis İdarəsinin şəxsi təşəbbüsü ilə icra edilir. Yəni o avtomobilin orada qalmasının da bir əhəmiyyəti yoxdur. Yəni bu avtomobil qalmaqla deyim ki, kimsə sabah gəlib onu götürüb, onu bərpa eləyəcək, işlədə biləcək. Xeyr, artıq elə vəziyyətdə olan avtomobil var ki, o tamamilə tanınmaz vəziyyətə gəlib. Yəni 15 ildən çox əgər bir nəqliyyat vasitəsi yağışın günün altında özü əzilmiş formada qalırsa orada, bunun artıq metalı tamamilə korroziya uğrayıb. Baş idarə istər yararsız, istərsə də cərimə dayanacaqlarında qalan nəqliyyat vasitələri sahiblərindən həmin avtomobillərin utilizasiyaya cəlbi üçün onlara müraciət etmələrini xahiş edir.